Allahın salamı olsun, Allahı sevənlərə və məni sevməyən hər bir şəxsə. Özü xaricdə olub, ürəyi Azərbaycanda olan həmyerlərim, Allah sizləri qorusun. Mən Samaya İskəndərova, bugün yenə sizinləyəm. Mənə bir daha müraciət olunur ki, Samaya xanım, məndə cadu əməl varmı? Ailəmdə varmı? Evimdə varmı? Hər yerə baxdırmışam, deyiblər ki, ailəndə, evində, canında cadular var. Həqiqətlə razılaşın, ey insanlar. Sənin canında, ailəndə, evində heç bir cadu əməl yoxdur. Deyəndə bu insanlar razılaşmırlar. Bəs nəyə görə mənim evimdə ruzi qismətim yoxdur, din bərəkətim yoxdur? Ona görə ki, sənin evində işləyən heç bir şəxsin yoxdur. İşləmirsiniz. İşlə maraqlanmırsınız. Evdə olmaqla heç bir ruzi qismət gəlmir. Biraz çalışmaq lazımdır. Çünki sizin özünüzün anadan gəlmə, Allahın yaxın bir insansınız. Negativ enerjiləri atqaz edirsiniz. Qəbul edə bilmirsiniz. Hətta gedib dua yazdırıb götürürsünüz. Bu duaları da siz qəbul edə bilmirsiniz. Sizə nə mənfi, nə müsbət cadu əməl, dua qəbul etmirsiniz. Belə insanlar var həyatda ki, onlar onu qəbul edə bilmirlər. Nə arzu dilək istəsələr də, bu arzu diləyi Allah qəbul edir. Birbaşa Allahla sizyazdadılar. Ancaq özləri biraz tənbəllik edirlər. Allah hər bir insanı xoşbəxt yaradıb. Allah hər bir insanı bəxtəfər yaradıb. Allah kimini yaradanda kasıb, kimini varlı yaratmayıb, ey insanlar. Sadəcə olaraq olan şanslardan istifadə etmək lazımdır ki, həmin şanslardan, Allahın verdiyi şanslardan siz də yararlanasınız. Yoxsa ki, kimlərəsə də möhtac olmayasınız. Öz Allah verdiyiniz qismətlərlə razılaşın, şansları itirməyin. Sağ olun, salamat qalın. Allah sizləri qorusun.